Daha bir qəza xəbəri İsmayıllıdan gəlib. Hadisə rayonun Qaraqaya kəndi ərazisində baş verib. Yolu keçən məktəbli Qobustan sakini 13 yaşlı Asif Cəfərov dünyasını dəyişib. Şahid İskəndərov idarə etdiyi İsuzu markalı avtobusundan yolu keçən piyada 13 yaşlı Asif Cəfərovu vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan yeniyetmə hadisə yerində ölüb. Fakt araşdırılır.